Ağdaşda internet xətlərini uğurlayan və narkotiklərin dövriyyəsi ilə məşğul olan şəxslər saxlanılıb. Ağdaş rayon ərazisindən keçən internet xətlərini uğurlaması barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlərlə əməli törədməkdə şübhəli bilinən Kamal Qədirov və İmran Cümayev saxlanılıblar. Araşdırmalarla onların uğurladıqları naqilləri əlvan metal qəbul məntəqələrinə satdıqları və əldə etdikləri pulu öz aralarında böldükləri müəyyən edilib. Keçirilən digər tədbirlərlə rayon ərazisində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Çingiz Mirzağayev, Anar Aliyev, Elmir Adgözəlov və Gündüz Xəlilov saxlanılıblar. Onlarda marihuana və kultivasiya edilərək yetişdirilən çətənək bitkiləri aşkar edilib. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Sevindi Lakifoğlu, Bugün TV.